Yəqin ki, bu adamı bir çoxunuz tanıyırsınız. Onun adı İman Qazidi və 23 yaşında bir multimilyonçudur. Keçdiyimiz günlərdə İman Qazidi yeni bir platforma tanıtdı və bu platformanın adı Educate-dir. Qısaca ondan ibarətdir ki, bu platformaya aylıq bir abunəlik ödəyirik və həmin abunəlik daxilində bizə onlayn olaraq dərslər keçirilir. Bunlar e-ticarət, copywriting, satış, SMM və başqa dərslər ola bilər və davamlı olaraq da bu platformanın daxilində dərslər yükləyirlər. Və mən də bu adamı çox izlədiyimə görə qərarı aldım ki, bu abunəliyi alım və bir ay ərzində yoxlayım görüm platforma daxilində nələr var. Elə bu video daxilində də öz təcrübələrimi danışmaq istədim. Yəni yeni başlayanlar bu platformanı almalıdırmı, yoxsa almamalıdırmı? Mən nələr yaşadım və mən nələr öyrəndim, bunları görəcəyik. Deməli Educate-in aylıq abunəliyi 37 dollar idi və mən də başlayanda 37 dollar ödəniş elədim ki, bir ay ərzində bu platformadan istifadə edeyim. İlk nəzərə çarpan şey odur ki, platforma daxilində nəinki sizi hər hansı bir iş modelinə alışdırırlar və öyrədirlər, hətta mental cəhətdən daha güclü olmağın üçün proqramlar var. Və bu proqramın da adı Monk moddur. Ümumiyyətlə platformaya giriş edəndə bizi bir video qarşılayır, yəni İman Qazinin özünün çəkib hazırladığı və Digital Launchpad adında olan bir proqram qarşılayır ki, həmin proqram daxilində ümumilikdə biz bu kurs daxilində nələr görəcəyik, bu platforma nə üçündür, necə istifadə etmək lazımdır, bunları görürük. Daha sonra Monk Mod deyilən bir bölmə var ki, bu mənim ən sevdiyim bölmələrdən biriydi və bunun sayəsində biz alışqanlıqlarımızı, günlük rutinimizi təyin edə bilirik və bunları dəyişdirə bilirik. Məsələn, Monk Mod daxilində bizim orada müxtəlif günlük alışqanlıqlarımız, yəni vərdişlərimiz var ki, bunları özümüz artıra bilirik. Üstünə vərdiş hazır olaraq verilir bizə və qalan üçünü də özümüzdən yaza bilərik. Bu vərdişlə daxilində günlük istənilən şeyi artırmaq olar. Məsələn, gündə 10 səhifə kitab oxumağı yaza bilərsiniz, 2 litr su içmək yaza bilərsiniz və yaxud günlük 30 dəqiqə, 40 dəqiqə məşq eləməyə yaza bilərsiniz və istənilən şey yazmaq olar. Əsas odur ki, sizi hər hansı bir şeyə alışdırmaq üçün bu proqramdan istifadə edəsiniz. Monk mod normalda 21 günlüklə başlayır. Yəni siz əgər 21 gün ərzində bir şeyi hər gün olaraq davamlı edirsinizsə, deməli bunu artıq vərdiş alana çevirmək olar. Daha sonra 60, 90, 100 və bu kimi başqa günlərdə də monk mod mövcuddur. Amma bir şeyi alışqanlığa çevirmək üçün mütləq 21 gün ərzində onu davamlı eləmək lazımdır və monk mod demək olar ki, proqram daxilində ən sevdiyim şeylərdən biri idi. Mən öz monk mod siyahıma bunu yazmışdım. Gündəlik 10 səhifə kitab oxumalıydım. Gündə ən az 2 litr su içməliydim. Gündə ən az 30 dəqiqə məşq eləməliydim. Bu evdə də ola bilər və yaxud zalda da ola bilər. Heç bir proqramın timerini pozmamalıydım. Yəni Instagramda, YouTube-da, TikTok-da, başqa platformalarda qoyduğum timeri, yəni müddəti keçməməliydim. Yəni artıq istifadə eləməliydim. Və bunlar mənə kömək elədi ki, bir aydan kiçik bir müddətdə bu elədiyim şeyləri alışqanlıq halına gətirim. Ümumiyyətlə bu kursu almasanız belə Monk Mod protokolunu yoxlamağı sizə tövsiyə edirəm. Əgər ətraflı məlumat istəyirsinizsə də ayrıca Monk Mod üçün bir video seçə bilərik. İndi gələk əsas məsələyə. Mənim aldığım abunəlik daxilində 3 dənə əsas kurs var idi. Bu kurslardan biri Shopify kursuydu. İkincisi copywriting kursuydu və üçüncüsü də sales, yəni satış kursuydu. Shopify kursundan başlayaq. Shopify kursunu Jordan Welch adında bir nəfər tədris edirdi və demək olar ki, dünyada bu işi ən yaxşı görənlərdən biridir. Ümumilikdə kurs daxilində bir şeyə fikir verdim ki, bütün anlatdıqları həqiqətən də işə yarayan və yoxlanmış məlumatlar idi və bundan əlavə həmin kurs daxilində bəzi məhsul araşdırma yöntəmləri, bəzi mağaza yığma yöntəmləri də var idi, üstəlik reklam yöntəmləri var idi. Kursun daxilində sıfırdan Shopify-a aid hər şey var və üstəlik həm Facebook, həm də TikTok reklamlarını eyni kurs daxilində görmüş olursunuz. Əlavə olaraq bir neçə detal var idi. Məsələn, bu da ödəmə olmadı. Çünki həmin şəxslər Amerikada yaşadığına görə onların ödəmə alması daha yaxşıdır. Yəni birbaşa Shopify Payments-ə başvuraraq özləri ödəmə ala bilirlər, amma bizdə durumlar fərqli olduğuna görə məcburuq ki, fərqli yöntəmləri yoxlayaq. Bu arada bizim də bir pulsuz Shopify kursumuz var və bu kanalda yayımlanmağa davam edir. Ona görə də abunə olmağı unutma ki, sənin də önünə bu cür maraqlı videolar çıxsın. Növbəti və demək olar ki, ən sevdiyim kurs copywriting kursuydu. Çünki mən ümumilikdə bu işi bu cür təsəvvür eləmirdim. Yəni copywriting işinin bu qədər dərinliklərinin olduğunu və bu qədər maraqlı bir şey olduğunu təsəvvür eləmirdim. Və kursu tədris edən adam elə İman Qazinin öz işçisidir və həm də dostudur. Və buna görə də artıq rahatlıqla bilə bilirik ki, həmin kursu bilən şəxslər, yəni həmin işi bilən şəxslər bizə tədris edir. Ümumiyyətlə bu kurs daxilində nələri öyrənirik? İlk növbədə insanları anlamağı və empati eləməyi bizə öyrədirlər. Yəni insanların önümüzdəki müştərilərin problemlərini başa düşməyi, həmin problemlərin yaratdığı hissləri bilməyi bizə başa salırlar. Daha sonra həmin hisslərdən, həmin problemlərdən istifadə edərək onların qarşısında necə ən doğru təkliflə, ən doğru sözlərlə, ən doğru vasitə ilə çıxmağı bizə göstərirlər. Bunun daxilində mail marketing var, yəni e-mail yoluyla insanları satışa cəlb etmək ya da video reklamları hazırlamaq, reklam mətnləri hazırlamaq, YouTube video ssenariləri hazırlamaq, ümumiyyətlə yazmağa aid olan hər bir şey var. Yəni, əgər siz yazı yazaraq neysə mənfəətə çevirmək istəyirsinizsə, bunun da çarəsi copywritingdir və bu kurs mənə həqiqətən də çox şey qatdı və izləməyə də davam edəcəm tamamilə bunu öyrənənə qədər.
Nevet okur sales kursuydu, yani satış kursuydu. Burada nereden bahsediyoruz? Ümumiyyətlə satış işini ve insanlarla anlaşmağı necə eləmiyorlar? Bunlardan bahsediyoruz. Çox önemli bir bahsediyoruz ve indiyə kimi satış hakkında çox kitablar oxumuşam, çox videolar izlemişim, kurslar da izlemişim hətta. Ve burada anlatılan məlumatlar həqiqətən bu işi görən ve bu işle hayatını değişen insanların bəslediği məlumatlardır. Ona göre de artık emin olmaq olur ki, bu məlumatlar doğrudur ve sınanılıb. Ümumiyyətlə kurs daxilində yerləşən bütün videoların keyfiyyətindən söz ola bilməz. Yəni maksimum keyfiyyətdə dünyanın ən yaxşı yerlərində, ən yaxşı vasitələrlə, ən yaxşı sinematik görüntülərlə çəkilib və bizə təqdim edilib. Və ümumiyyətlə kursun tərkibində də materiallar hissəsi var ki, həmin materiallar hissəsində bizə lazım olan bəzi PDF-ləri, sənədləri və başqa şeyləri tapa bilirik. Bu 3 kurs içində ən sevdiyim kurs dediyim kimi copywriting kursu idi. Ondan sonra Shopify kursu və ən sonunda da satış kursunu sevdim. Bütün kursların içindəki məlumatlar çox dəyərli və önəmli məlumatlar və hər birini dəfələrlə izləyib tamamilə öyrənənə qədər bitirəcəm. Üstəlik platformaya qoşulanda sizi Discord qrupuna yönləndirirlər və həmin Discord qrupunda dünyanın hər yerindən insanlar var. Hamı onlayn pul qazanmaq istəyir, hamı işlər görmək istəyir, hamı e-ticarətlə məşğuldur və ona görə də artıq community yaratmaq üçün əla bir vasitədir. Və bəzən həftəlik, aylıq mentorluq zəngləri olur ki, həmin platform daxilində də xüsusi bir yerdə onu görə bilirik. Hətta İman Qazının özü belə bəzən mentorluq zənglərində iştirak edə bilir. Platformaya abunə olandan sonra aylıq şəkildə bu 37 dollar ödəmək məcburiyyətindəsiniz. Ödəmədiyiniz müddətcə sizin platformaya girişiniz olmur və demək olar ki, bu materialları istifadə edə bilmirsiniz. Ümumi olaraq bu platformanı sevdiyimi deyə bilərəm, çünki dediyim kimi daxilində olan kurslar, məlumatlar, materiallar çox vacib və önəmli şeylərdir. Amma yeni başlayanlar üçün bu nə dərəcədə anlaşılır olacaq, bunu dəqiq deyə bilmərəm. Çünki bu platformanın içində və kursun içində olan şeyləri mən yaxşı və tez anladığımı deyə bilərəm, amma bunu hər kəs belə anlamaya bilər, çünki mənim təxminən 2-3 il bir e-ticaret və sosial media keçmişim var, yəni təcrübəm var. Ona görə də bunları anlamaq mənə rahat gələ bilər, amma sıfırdan başlayan biri, yəni sıfırdan kompüter qabağına oturub, buradan pul qazanmaq istəyən biri bunu necə anlayacaq, necə qavraya bilər və neçə müddətə bunu öyrənə bilər, bunu deyə bilmərəm. Ona görə də yeni başlayansınızsa və 6-7 ay ən azından bu platformaya ödəyə biləcəyiniz bir məbləğiniz, büdcəniz varsa, rahatlıqla abunə olun, davamlı şəkildə, hər gün düzənli şəkildə bu videoları izləyin, deyilənləri edin, bütün tapşırıqları yerinə yetirin. Çünki buna ciddi şəkildə yanaşmasanız, dediyim kimi, digər izlədiyiniz YouTube videolarından heç bir fərq olmayacaq. Sadəcə əlavə pul vermiş olacaqsınız. Mən açığı buradakı məlumatlar və videolar çox şey qatmış oldu və hər də izləməyə davam edirəm və lazımlı məlumatları toplayıram içindən. Amma yeni başlayırsınızsa dediyim kimi sıfırdan bu kompüterin və kursun qabağına oturub həmən bunu tez müddətdə qavrayacağım deyə düşünməyin. Yəni bir ayda bunu öyrənib pul qazanacağım deyə düşünməyin, çünki elə bir şey mövcud deyil. Bunun üçün azı bir 4-5 ay bu platform daxilində bu deyilən şeyləri eləməyiniz lazımdır və hər gün öz üzərinizdə işləməyiniz lazımdır. Beləcə daha bir videonun sonuna gəldik. Mən də istədim ki, bu platformanı yoxlamışkən sizə də öz təəssüratlarından bəhs edeyim. Başqa hansı platformanı yoxlamağımı istəyirsinizsə və yaxud hansı iş modelini nəyisə yoxlamağımı istəyirsinizsə şərhlərdə, açıqlamalarda yaza bilərsiniz. Hələ isə bu qədər, özünüzə yaxşı baxın.